Bumpani, İtalyan mehsulları, Sultan İsrail Merkezi, VIP Dental, diplomat kişi giyimleri ve köküle sazı saz evi takdim eder. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Kanalların lider olan Lider TV-də nə xoş bizə ki, sarılmamış evlərinizin qonağıyıq. Bugün dilim topuq vurur, bizə nəyə görə? Ona görə ki, biraz nasazam, saz kimi deyiləm. Da deyir ki, əslində deyir, keyfin sazdır mı, maşının sazdır mı, avtomatın sazdır mı? Ama bugün mən saz kimi deyiləm. Ha, bəlkə bugün gözəl müğənnilərimizin o yaxşı oxusalar, bəlkə ondan sonra biraz o musiqidən sonra mən biraz keyfim saz olar. Musiqilərimizi salamlayırıq. Bizim ansamblımızın rəhbəri çox hörmətli Nazim Aslanoğlu. 050 322 48 28 mobil nömrəsindən zəng vurub bu gözəl ansamblı el şənliklərinə dəvət edə bilərsiniz. Və çox hörmətli Seyra xanım, siz də tamaşaçıları salamlayın əzizim. Mən də hər kəs salamlayıram sizi, musiqiçilərimizi, ekran arxasından bizi izləyən və qonaqlarımızı. Keçən həftədə verişimiz reytinglərdə birinci oldu, bilsən ya. Ay maşallah, niyə? Ona görə ki, biz o bəzi gülləri gətirib göstərirlər efirdə deyirləri aparıcılara ki, gül gətirəcəm ya birimi. Biz elə reyting qazanırıq. Peki mən deyiləm. Ya, lazım deyil. Elə sən, yox sən gətirsən elə, mən səni verişə qoymaram. Biraz yaxın. Çünki bizim verişimiz təbiidir, təbii danışırıq. Bizə o heç bir zaman 7 aydan çoxdur bir veriş açılıb, 7 aya yaxındır. Süniyə yol vermirik. Bizə deyəcə, heç bir zaman mənim verişimi bir dəfə çox hörmətli əməkdar açmış, Cavanşir müəllim burada oxumuşdu, biraz səsində qüsur olmuşdu, bir onda sosial şəbəkələrdə onu yaydılar. Elə bir işləri edərəm ki, ümumiyyətcə telemekanda qalmaqalların kralı mənəm. Da. Bilsən, elə qalmaqallar qura bilərəm ki, bütün bir həftə, 10 gün, 15 gün, bütün hamı media ondan danışar. Amma mən onu etmirəm. Niyə görə etmirəm? Çünki mən reklama ehtiyacım yoxdur və mən Lider TV-dəyəm. Lider TV heç bir zaman qalma-qal sevmir. Ona görə kanalımızın rəhbərinə dərin təşəkkürümü bildirirəm ki, birdən bəzi hallarda çılğın olan bir namik birdən özünü düzəldir ki, yox, mən lider deyəm. O üçün mən bunlar lazım deyil. O bəzi hansı ki sözlər mənə replik atırlar, o birisi vursa, onlara göz yumuram ki, lazım deyil. Həm də niyə lazımdır? Qalma-qal bizə ehtiyac deyil. Çünki gözəl müğənnilərimiz olur bizim verişimizdə, gözəl sənətçilərimiz olur və Lider TV-də də verişimiz reytinglərdə birincidir. Gəlir də reytingdə. Ümumilikdə kanallar üzrə günorta 13:30-da gedən verişlərdə bizim verişimiz reytingdə heç bir veriş bizim verişə vura bilmir. Ümumiyyətlə hər bir şeydə Lider TV birincidir. Bəli. İstər aparıcılarında, istər geyimlərdə, istər hər şeydə Lider kanalı Bəli. Birincidir. Təşəkkür əzizim. Bizim reyting cədvəli gəlir çox hörmətli müğənnilərimiz. Bu yalandan dildən biz demirik. Bu yalan dil söz xətri deyilmir. Kanalların reyting cədvəli gəlir. Orada baxılır kəsi veriş neçəncidir reytinglərdə. Ona görə mən hər zaman bizim tamaşaçılarımıza təşəkkürümü bildirirəm ki, ailəsi ilə otururlar, bizim verişimizə baxırlar, orada gözəl musiqilər eşidirlər. Çünki bizim qalma-qala heç bir zaman ehtiyacımız yoxdur. İndi mən istərdim ki, bugünkü qonaqlarımızı sizlər üçün təqdim edəm. Sən başla, kimi təqdim edirsən? Mən bilirsiniz. Hər kəsin sevdiyi, bizim sevdiyimiz, bizim evimizin, verilişimizin daimi qonağı Vüsal Əliyev. Xoş gəlmişsin. Vüsal Əliyev, xoş gəlmişsin qardaş. Digər, o bizim mikrofonla. 7 aydır gəlib gedirsən, hələ bilmirsən, hansı mikrofonla da. Buyur əzizim. Allah razı olsun, xoş gördük sizləri. Mən də salamlayıram tamaşaçılarımızı, sənət yoldaşlarımı, xüsusən rəhbərliyi sizi ki, sağ olun ki, 7 aydır diqqət edirsiniz, hər dəfə dəvət edirsiniz. Allah sizlərdən razı olsun. Həqiqətən də bir, onu demək istəyirəm bu veriş. Tam səmimi deyirəm ki, yəni, tamaşaçıların o qalma-qallara ehtiyacı yoxdur. Onlar ilə baxıb əylənmək, gözəl mahnılar dinləmək, seyr eləmək istəyirlər. Ona görə də sizə təşəkkür edirəm bu şərait yaratdığınız üçün. Var ol, əzizim, var ol. Elə xanım birinci, Vüsal qardaşımızın adını çəkdi. Mən ona görə istəyirəm ki, bilir, hər kəs bilir ki, mən cintilmənəm. Xanımlara qarşı çox diqqətli bir insanam. Mənim əziz dostum, xətini çox istədiyim bir gözəl xanım var. İllərdir bir qrupda çalışdı, indi şükürlər olsun, Allah üzü sola fəaliyyət göstərir. Sonra ifasına başlayıb, çox gözəl erişənliklərində olur, tədbirlərdə olur.
Günay xanım Əzimova. Hoş geldin sən Əzim. Necəsən? Teşekkür ederim. Mən də hər kəsi salamlayıram. İlk dəfə də verilişinizdəyəm. Xeyirli uğurlu olsun. Bir neçə dəfəsində demişəm, vaxtım olmur. Demişsiniz, axır ki, bu günay idi. Görürsən, mən dostluğa sadiq etibarı bir oğlan. Bilirəm. Teşekkür ederim. Qonaqlarımızı da salamlayıram. Musiqiçilərimizi, kadr arxasında olan iş görən işçi, efirə bizi yayınlayanları ən çox əziyyət olardı olurdu. Bəli. Hər kəsi salamlayıram, təşəkkür edirəm. Sağ ol əzizim. Və bizim bir gənc bir xanım mənə deyir ki, Namiq müəllim, mən də muğam oxuyanam, konservatoriyanın tələbəsiyəm. Siz hər zaman gənclərə dəstək olursunuz. Həmən efir boyu mənim əlaqə nömrəm gedirdi. Təbii ki, WhatsApp vasitəsilə bir dənə ifanat dinləyim. Sonra ifasını dinlədim və xalq artistimiz, çox əziz sənətkarımız, xətrini çox istədiyimiz Nəzakət xanım Temirovanın tələbəsidir bildiyimizə görə. Hoş geldiniz. Vaxtınız xeyir olsun. Mən də salamlayıram sizləri, ekran qarşısında əyləşən bütün Azərbaycan xalqını, qarşıdan gələn Novruz bayramı münasibəti ilə bütün hər kəsi təbrik edirəm. Süfrələriniz bol ruzu bərəkətlə dolu olsun. Təşəkkür edirəm verilişinizə dəvət etdiyiniz üçün. Sağ ol əzizim, sağ ol. Biz hər kəs bilir ki, biz Lider TV olaraq da və bir Enf Production olaraq da mənim sənin ulduzun yarışmam, köklü sazı yarışmam, 7 gün layihəm, bu gün də xoşovqat layihəm. Hər verilişdə bir iki nəfər gənci çağırırıq ki, bizim verilişimizdə bu gənclər qonaq olsun. Gənclər bizim gələcəyimizdir. Və elə bax bu oğlan da, bu bəy də bizim mənim sənin ulduzun yarışmamın ilk dəfə qədim addımlarında mənim sənin ulduzun 5 yarışmamda 5 idi, 4 yarışması idi. Sənin ulduzun 4 yarışmamızda iştirakçı oldu və o da finalçı oldu, diplom aldı və bu kişinin daxtası da çox gözəl sənətkar olub, bizim Gədəbəylimiz olub. Vilayət müəllim, Allah ona qəni-qəni rəhmət eləsin, dövlət televiziyamızın salisti olub. Amma özü biraz tənbəl idi, amma sənin ulduzundan sonra şu qosaqlaşır, bu şu maşallah olsun. Baxıram ki, efirlərə çıxır və mahallar yazdırır, üzərində işləyir. Nural Vilayət oğlu, necəsən əziz qardaş? Çox sağ olun, Nagib müəllim, təşəkkür eləm, Allah razı olsun. Bu sənətdə nə addımlar atıramsa, gərək deyir keçmişini unutmayasın, sizə təşəkkür edirəm. Sən hədəfli bir oğlansan, mərfəti bir oğlansan. Təşəkkür edirəm, çox sağ olun. Mən də fürsətdən istifadə edib, kanalların şahı, lider kanalının rəhbərliyini salamlayıram. Təşəkkür edirəm ki, sizlərə, bizlərə şərait yaradır. Bu cür gözəl verilişlər açırlar. Biz də gəlir iştirak edirik, çox sağ olun. Mən də bu gözəl bayramda, ayda, bayramların bir-birinə qarışdığı bir məqamda, keçmişdə olsa qadınlar bayramı münasibətilə bütün qadınları təbrik edirəm. Qarşıdan gələn Novruz bayramı münasibəti ilə bütün elimizi, obamızı, xalqımızı təbrik edirəm, ruzu bərəkət arzu edirəm. Təşəkkür. Sizə də təşəkkür edirəm. Təşəkkür əzizim və mənim əziz dostum, Gədəbəyimizdən düz Bakı şəhərinə verişimizə gələn biz çox hörmətli bizim Dilqəm Gədəbəy. Dilqəm, inşallah yaqın ki, rəhbərimiz icazə versə, biz bu Novruz şənliyini geyib bizim mənim vətənim doğulduğum, böyüyə çatdığım bir İgitlər diyarı Gədəbəyimizdə inşallah Novruz şənliyini inşallah və buradakı müğənnilərdən sizlərə deyirəm, kim getmək istəyirsə gedək, cənnət görmək istəyən Azərbaycana gəlsin və cənnət görmək istəyən Gədəbəyimizə gəlsin. Çox sağ olun Amit qardaş, mən də sizlərə çox sağ ol deyirəm və qonaqları salamlayıram, tamaşaçılarımızı salamlayıram. Verilişinizə də uzun ömürlü olmasını arz edirəm. Çox sağ olun. Sağ ol. Yeni mahallarım var. Kirəni yazdırmışsan bilirəm. Hə. Özü də bəstələyirsən. Bəli, musiqisi sözü mənə aiddir birinci mahallım. İkinci mahallımız Gədəbəy mahallısı. Musiqisi Nəfər Verdiyevə və sözləri böyük şairimiz olan Sahib Cəmala. Və buradan da Sahib Cəmala bugün ad günü təbrik edirəm. Təbrik edirəm mən də. Sahib Cəmal bizim gözəl şairimizdir, gözəl dostumuzdur, gözəl şairdir. Atamın da dostudur, mənim də dostumdur. Sahib Cəmalı salamlayırıq. Onun ad günü mübarək olsun. Ümumilikdə bugün kimin ad günüdürsə onu təbrik edirik. Vüsal Əliyev, buyur əzizim. Sizdən gözəl bir nəğmə eşidək. Çağırılmamış bir qonaq var. Reklamlar. Reklamlardan sonra burada əziz tamaşaçılar kanalı dəyişməyin. Əsr İtalyan məişət avalanlığına sahib olmaq istəyirsinizsə, Kompani mağazasına sundum. Rəngarəng və retro stilli soyuducular, super dizayna malik qaz pitələri, əsr İtalyan sobaları, sürətli yumaya malik paltar yuan maşınlar, paslanmayan polad kranlar, əsr İtalyan moykaları. Bütün bunlar yalnız Kompani'də. Sultan
rahatlık ve istirahatin əvəzsiz ünvanı. Geniş, yaraşıqlı ve konfortlu Sultan İstirahat Kompleksi sizi sultanlara layık istirahatin keyfini çıxarmağa dəvət edir. Çəllək, quru buxar ve türk istilik ve qar otaqlarında bədəninizi təpər, ruhunuza dinçlik getirəcəksiniz. Geniş hovuzdan istifadə edib, ayaqlarınızı isti tası saxlayıb, pür rəngi çayın keyfini yaşayacaqsınız. Xoşanların məsud dəqiqələri ruhunuzun dinçlik tapacağı sultana buyurun. Fitness salında stres atın və ayıp otaqda keyfinizin sultanı olun. Ünvan Çobanzadə küçəsi 15A. Telefonlar 012-520-1577 051-330-9001. Sultan, dincəl və rahatlan. VIP Dental, sağlam dişlərə sahib olmaq istəyənlərin seçimi. Sağlam dişlər sağlam həyat deməkdir. Həkim stomatoloq, implantoloq Samir Alışov pasiyentləri qəbul etməkdədir. 2005-ci ildən fəaliyyət göstərən VIP Dental ən son texnoloji avadanlıqlar, preparatlar və ən müasir üsullarla xidmət göstərir. Problemlərin aradan qaldırılması üçün ortopedik, ortodontik, terapevtik, implantologiya, müayinə və müalicə üsullarından istifadə olunur. Sağlam təbəssümə bizimlə sahib olun. Ünvan Bakı şəhəri Nəsimi rayonu Süleyman Rüstəm küçəsi 143A. Əlaqə nömrələri 055-552-2223, 012-440-3571. Diplomat kişi geyimləri mağazası. Yüksək zövqün və klassik tərzin ən uyğun məkanı. Aparıcı geyim markalarının təqdim etdiyi kostyumlar, köynəklər, ayaqqabılar, kəmərlər və daha nələr. İtaliya, Baccosa, Romano Botta, Bruno Bellini, Renzo Rinaldi, Mario Zell, Galavani, Berluti, Daniel Tissu markalarından geyinmək üçün diplomat olmaq lazımdır. Ünvan Nərmanov rayonu, Fətəli Xan Xoyski küçəsi 101A. Diplomat, elegant kişilərin seçimi. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Təşəkkür bizim əziz musiqiçilərimiz var olun. Yeni qoşulan tamaşaçıları salamlayıram. Bizim verişin, mən deyərdim sponsoru yoxdur. Sponsor ilə mənim Kökürə Sazı adlı saz evimdir. Teleməkanda yeganə verişdik ki, sponsorsuz həyata keçir həftədə 5 gün. Siz də əgər saz sənətinin sirlərini öyrənmək istəyirsiniz, Dostluq Kinoteatrının yanında mənim Kökürə Sazı adlı saz evim var. Buyurun, gəlin, 7 yaşdan 50 yaşadan hər kəs, hətta bir tələbəm var, Seyran xanım, 64 yaşı var. 64 yaşında gəldi saz öyrəndi, inan ki. İndi deyirəm, nənə, gəl sən bir gün çıxardım efirə, deyir, yox, balam mənə efirə çıxsam, kişi mənə boşuyar. Amma öyrənir, ha, maraq olandan sonra öyrənmək olar. Orada hətta sazların satışı da var, əziz tamaşaçılar, gözəl sazlar da var, buyura bilərsiniz. Və bizim həftənin, hər həftənin 4-cü günü bizdə sənin ulduzun yarışmamız olur. Orada da çox hörmətli münsiflərimiz, xalq artistlərimiz Teymur Mustafayev, Xalq artistimiz Sabir Əliyev, Məhəməz dostum və əməkdar artistimiz Zavaşır Məmmədov və Rəhələ xanım Bəndəliyev. Müsif kürsündə eləşir və mənim ustadım Aşıq Fərar. Siz də gözəl səsiniz varsa, gözəl oxumağınız varsa və yaxud da hansısa bir gözəl aləti, peşəkar bacarısınızsa, efir boyu mənim əlaqə nömrəm gedir. Sənin ulduzun 7 yarışmamızın üzv seçimi gedir. Artıq bir neçə iştirakçılarımız var. Siz də gəlin, efir boyu əlaqə nömrələrimiz gedir. 057-133-43-43 WhatsApp vasitəsilə atın, dinləyək və sonra sizi dəvət edək. Gəlin, sizi də hər kəs tanısın. Sən də gələsən, mikrofona danışasın. Gələcəm inşallah. Gələrsən, yaxşı. İndi mən vaxt itirmədən günay əzim ola. Gəl əzim, səndən də gözəl bir nəğmə işləyək, görək nə mahnı oxuyursan. Qrupdan ayrılandan sonra görürüm sənin nə yeniliklərin var, hansı mahnılar yazdırmışsan, əziz dostumuz. Yəqin ki, yaxşı mahnılar olar. Tamaşaçılarımız da baxıb,
Feyziyə bolanlar, qulaq asın Feyziyə bolanlar inşallah. Əlbəttə ki, irəliləyiş var. Qrupdan çıxmağıma baxmayaraq, amma öz üzərimdə işləyirəm. Baxırım, İnşallah Instagram vasitəsilə görürəm. Uğurlar. Təşəkkür. Bir şən bir mahnı gəlsin, gözəl bir mahnı gəlsin. Bayram abu havasından verişimiz davam edir inşallah. Çox gözəl oxumusan, əməkdar artistimiz, bizim əziz dostumuz, çox hörmətli gözəl xanım Mətanət İskəndərlinin gözəl bir mahnısı. Vaxt verdi bu mahnı, çox hit bir mahnıydı. Amma bir müddət yaddan çıxıb, amma sən bu mahnı oxudunsa, yəqin ki, inşallah yenidən bu mahnı sevilər məncə. Mən bunu yeni nəfəs qatmışam, belə deyim, Mətanət xanım mahnısıdır. Mən... İcazə almışsan da, yəqin ki. Yox, icazə almamışam, amma mən bilirəm ki, yəni mənim belə deyim də, fikirlərim belədir ki, bir mahnının bu günləri el sevirsə, o artıq elin mahnısıdır. Hər kəs oxuya bilər. Məsələn, məsləhət və bilirəm ki, Mətanət xanım heç vaxt mənə bunu heç nə demək. Çünki o gənclərə həmişə dəstəkdir. Verişdən sonra bunu paylaşsa Instagramında bu ifxid oxunu və deyəsən ki, Mətanət xanımın gözəl əsəri. Bundan da Mətanət xanım... Bu, mən bölüşəni yəni qeyd eləyirəm. Böyük belə şeylə qeyd eləməsəm də hər dəfə efirdə oxusam mən yəni ki, bunu vurğulayıram əlbəttə ki. Uğur arazım. Təşəkkür. Dilqəm Gədəbəyli. Gəl görə bura.
bizim güzel el oğlumuz Gədəbəydə bizim Gədəbəy Naxçıvan. Bəli, Azərbaycanımızın hər bir yeri bizim üçün əzizdir. Bizim Gədəbəyimizdə çox gözəl bir, möhtəşəm bir aşıq evi açıldı. Aşıq məktəbi tikildi. Allah cənab prezidentimizə can sağlığı versin. Gədəbəydə olduğu zaman bizim Allah rəhmət eləsin. Prezident təqaüd alan bir incəsənət xadimi Aşıq İspəndiyar Rüstəmov orada rəhbəri altında orada bir gözəl aşıq evi vardı. Bizim Dilqəm Gədəbəylidə orada aşıq evində o gözəl məktəbdə orada aşıq kimi fəaliyyət göstərir. Və bugün müğənnim, amma büyük müğənnim kimi oxuyasan ha? Bu danışmağın var nəsə bir kəlmə? Bir daha çox sağ olun, Nalıq müəllim. Gədəbəy Aşıq Məktəbinin kollektivinə hər kəs salamlayıram. Etibar müəllim direktorumuz başda olmaqla. Biz də salamlayırıq. Bu günləri müəllim kimi yox, müəllim kimi iştirak edəcəm inşallah. Verilişiniz bir daha uğurlu olsun. Sağ ol əzim. Oxuyacağım mənə insafsız gözəlimdir, musiqisi sözü mənə aiddir. Bəstəkarlardan, şairlərdən üzr istəyirəm. Buyur, uğurlar əzim. İlk dəfə də oxuyursan efirdə. Uğurlar, gəlsin gözəl mahnı. Çox gözəl bir mahnıdır. Bizim verişimizdə bütün dünyanın hər bir çox yerində izləyirlər. Sənin bu veriş, inşallah bu mahnı da sənə uğur gətirir inşallah. Uğurlar sən əzim. Dilqəm Gədəbəyli. Aa, adamın səsi batanda nəfis olur ki. Bax, bax. Və bizim bir dostumuz var, Raqil Gədəbəyli. Baxır, o da salamlayır sizləri, dostlarımızı. İndi mən istərdim vaxt itirmədən. Bir kömək elə də səsin batıb. Allah səni saxlasın, gəbə. Nuranə xanım Şıxəliyevə. Buyur əzim, sizdən də gözəl bir nəğmə işləyək. Görə əzim anında. Sonra Nural Vilayət oğlu hazırlaşsın. Bundan sonra. Thank you.
Gül Nurayinə xanım Şəliyevə. Milli Konservatoriyamızın tələbəsi, gözəl xalq artistimiz Nəzakət xanımın, gözəl sənətkarımızın tələbəsi. Salam olsun. Redaktorumuz Zabir bəy, vaxtımız varsa onda Nural Vilayətoğlundan gözəl bir nəğmə işləyək. Görək Nural. Yeni mahnı yazdırmışsan mı yoxsa? Buyur, gəl səndən də gözəl bir nəğmə işləyək. Bugünkü verişimiz elə xoş ovqatdır, bayram, abu havalı gözəl bir verilişdir. Buyur. Təşəkkür Nural, bu mahnı üç dəfədir mən işləyirəm. Bu nə mahnıdır qadır? Namiq müəllim, yeni yazdırmışam, o qədər... Sözləri kimindir, musiqisi kimindir? Sözləri Namiq müəllim, musiqisi mənim əziz atamın dostu, Əli Hüseynoğlunundur. Sözləri də şimdi bayatılardır. Uğurar sənə. Çox sağ olun, əsas teşekkür. Odur, üzərində işləyirsən. O qədər tapşırıq verirsin, işləməmək olar mı? Sən çörək taparsan, böyründə də qədəbə qartovundan şorda da tat. Uğurlar sənə sizim, uğurlar. Nural mənim çox ədəbli, bir tərbiyəli bir qardaşımızdır, çox mərifətli bir oğlandır. Yaxşı sənətkar hər kəs ola bilər, uğurlar. Amma əsas odur ki, yaxşı insan olmaq lazımdır. Burada görürsünüz, ədəbli ərkanı yerində olan bir qardaşımızdır. Redaktorumuz Zabir bəy, indi bir mahnı hər kəs ifa etdirsə, icazənizlə mən də biri ifa edim. Sazı bir dilə gətirim, bəlkə yatmış bəxtim oyana. Bəlkə mənim səsim düzəl, ay Seyran xanım. Bu yerdə nə deyir? Köklə sazı.
Çok sağ olun. İfa bir ayrı, əziz dostlar. Ne kadar sen əsər oxu, sen neyini sen oxu, o canlı ifada ki, əgər sən yaşamadınsa, sənin sözün yaxşı mənasında ağzın, qaşın, gözün çatılmadısa, onu yaşamadınsa, onu mən ifa deməzdim. Ona göre mən her zaman çalışıram ki, pis, yaxşı, mənim bu xoş ovqat verişimə, hansı gözəl sənətkarlarımız gəlirsə, onlardan mən istəyirəm ki, bir dənə canlı ifa.